Birləşmiş Ərəb Əmirlikləri Ərəbistan yarımadasının şərq hissəsində Fars və Oman körfəzləri sahilində yerləşir. 20-ci əsrin ikinci yarısından başlanmış neft bumu ölkənin iqtisadi vəziyyətinə əhəmiyyətli dərəcədə təsir göstərib. Neftin aşkar edilmiş ehtiyatı 2005-ci ilin məlumatına əsasən 12,95 milyard ton və ya dünya nefti ehtiyatının 10%-ni təşkil edir. Neft ehtiyatları başlıca olaraq Dubai və Əbu Dabi əmirliyində cəmlənib. Ölkədə hər il 65-70 milyon ton neft çıxarılır. Əbu Dabi ölkənin paytaxtı, eyni zamanda siyasi, iqtisadi, sənaye və mədəni mərkəzidir. 1760-cı ildə salınan şəhərin əhalisi təqribən 1,5 milyondur. Arxeologlar onun yerində eramızdan əvvəl 3-cü mininci ildə yaşayış məskəni olmasını təsdiqləyiblər. Bakı və Əbu Dabi arasında siyasi diyalog və anlaşma yüksək səviyyədədir. İndiyədək iki ölkə arasında iqtisadiyyat, ticarət, sərmayə qoyuluşu, səhiyyə, mədəniyyət və digər sahələrdə əməkdaşlığa dair 30-dan çox sənəd imzalanıb. Ötən ilin yanvar-oktyabr aylarında Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında ticarət dövriyyəsinin 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə 2,5 dəfə artdığı və bu məbləğin 90 milyon dolları keçdiyi xüsusi olaraq vurğulanmalıdır. Dubai şəhərində ölkəmizin 2017-ci ildən ticarət nümayəndəliyi, 2019-cu ildən isə yerli məhsulların körfəz ölkələrində satışını təşkil etmək üçün Azərbaycan Ticarət Evi fəaliyyət göstərir. Azərbaycan tərəfindən Birləşmiş Ərəb Əmirliyinə ötən dövr ərzində 513 milyon dollar həcmində sərmayə yatırılıb. Azərbaycanda isə 233 Birləşmiş Ərəb Əmirlikləri investisiyalı şirkət fəaliyyət göstərir. Ötən ildən etibarən bərpa olunan enerji sahəsində əməkdaşlıq önə çıxmağa başlayıb. Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti tərəfindən 230 MW gücündə Qaradağ Günəş Elektrik Stansiyasının tikintisinə başlanılması bunun göstəricisidir. Stansiyanın təməl qoyma mərasimindəki çıxışı zamanı Azərbaycan Prezidenti iki ölkə arasında əlaqələri belə şərh etmişdi. Stat, Mastar şirkəti bizim üçün dost ölkəni, Birləşmiş Ərəb Əmirliklərini təmsil edir. Bizim ikitərəfli münasibətlərimiz çox yüksək səviyyədədir. Həm siyasi, həm iqtisadi, həm də digər sahələrdə uğurla əməkdaşlıq edirik. Ticarət əlaqələrimiz artır, turizm sahəsində çox böyük imkanlar var və şadam ki, bu sahədə də artım göz qabağındadır. Bir sözlə, Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycan arasında əlaqələrin böyük perspektivi var. Şadam ki, bərpa olunan enerji istehsalı sahəsində də əməkdaşlığa bugün start verilir. Statın sonu. Əbu Dabi Prezident Hava Limanında dövlətimizin başçısının şərəfinə fəxri qarovul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyevi Birləşmiş Ərəb Əmirliklərinin Ədliyyə Naziri Abdullah bin Avad Əl-Nüeymi və digər rəsmi şəxslər qarşıladılar. Azərbaycan Prezidentinin Birləşmiş Ərəb Əmirliklərinə bu dəfəki səfəri heç şübhəsiz həm ikitərəfli əlaqələrə yeni impuls verəcək, həm də Əbu Dabinin ev sahibliyi etdiyi müzakirə istiqamətlərində bərpa olunan enerji, ekoloji təmizlik və iqlim gündəliyinin formalaşmasında Azərbaycanın rolunu artırmış olacaq.
Sonra Abu Dhabi'de Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Birleşmiş Ərəb Əmirliklerinin Prezidenti Şeyh Məhəmməd bin Zayed Əl-Nəhyanla görüş oldu.